Görək ki, qarşıdakı saatlar ərzində bu yağışlı hava şəraiti davam edəcək, yoxsa müvəqqəti xarakter daşıyır? Nuraynə, indi hardadır? Yağışlı istəməmsən, Nuraynə? Yağış yağır deyəsən. Yenə nazik. Sabahın xeyir olsun. Sabahınız xeyirli olsun. Yağışdan istanıram, amma mənə çox xoşdur, çünki yağışlı havanı çox sevirəm. Kim ki yağışlı havanı sevirsə, elə indi tənbəllik eləməsin. Əgər işə getmirsə, harasa tələsmirsə, çıxsın bu yağışlı havanın altında gəlsin, çünki yağışlı hava əslində təmiz hava hesab olunur. Amma bu belə davam eləyəcəkmi, yoxsa yox, bu sualın cavabını vermək istəyirəm. Gün ərzində bəli, ara bir bu yağışlı hava davam eləyəcək, tamamilə yağış kəsəcək deyə bilmərik. Amma leysan xarakterli yağışlarımız olmayacaq və digər günlərə nəzərən havanın temperaturu bugün bir az da aşağı enib, 24 dərəcə isti olacaq, küləkli hava şəraiti olacaq. Bakı və Abşeron yarımadasında atmosfer təzyiqi isə yenə də yüksəlib, 764 mm civə sütunu olacaq. Bölgələrimizdə gəldikdə isə yalnız bugün Naxçıvan Muxtar Respublikasında yağış olmayacaq. Müəyyən saatlarda, gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək və küləyin istiqaməti bir balaca çox olacaq. Və havanın temperaturu isə paytaxtımıza nəzərən bir 26-27 dərəcəyə qədər yüksək bir temperatur göstərir. Digər bölgələrimizdə isə qarlı hava şəraiti göstərilmir, amma həm yağış, həm leysan, həm də şimşək çaxacağı göstərilir. Yüksək dağlıq ərazilərdə isə dolu düşmə ehtimalı daha çoxdur. Əslində, digər bölgələrimizə, məsələn, Mərkəzi Aran bölgəsi, Dağlıq Qarabağ, eyni zamanda Cənub bölgəsi nəzər saldıqda, onlarda da dolu düşmə ehtimalı çoxdur. Sadəcə olaraq, yüksək dağlıq ərazilərdə bunun şiddəti və çoxluğu gün ərzində daha mütəmadi şəkildə özünü göstərə biləcək. Yenə də bölgələrimizdə şərq küləyi əsəcək. Amma mən bugün tək bu günü, yəni cümə gününü yox, həftə sonu haqqında da məlumat vermək istəyirəm. Yəni, oktyabrın 5-i və 6-sında hava şəraiti necə olacaq? Paytaxtımız da daxil olmaqla bütün bölgələrimizdə yenə yağışlı hava şəraiti göstərəcək. Amma Bakı və Abşeron yarımadasında sabah, yəni şənbə günü 26 dərəcəyə qədər isti olacaq. Yəni, şimal-qərb küləyi əsəcək. Yenə Naxçıvan Muxtar Respublikasında yağış göstərilmir. Lakin 6 oktyabr tarixində bir balaca, yəni arabir gecə və səhər saatlarında yağış olma ehtimalı var. Ən çox, yəni həm həftə sonu şənbə və bazar günlərinə nəzər saldıqda ən çox şənbə günü yağışlı hava özünü göstərəcək. Bazar günü bir balaca paytaxtımız da daxil olmaqla bölgələrimizdə yağış azalacaq. Dolu düşmə ehtimalı yenə olduğu kimi qalır. Gecə və səhər saatlarında isə duman olacaq. Belə, hələ ki, mənim çatdıracaqlarım bu qədər, həm cümə günü, həm də həftə sonu ilə bağlı hava şəraiti hələ ki belə davam eləyir. Amma hər dəfə dediyimiz kimi, xüsusi bir dəyişiklik olduğu təqdirdə biz buradayıq, sizə bu məlumatları çatdıracaq. Növbəti bağlantıya qədər sizlə sağollaşıram. Hələlik. Təşəkkür edirik, Nuranə.